Oktyabr beynəlxalq məktəb kitabxanaları günüdür. Beynəlxalq məktəb kitabxanaları günü 1999-cu ildə UNESCO-nun təşəbbüsü ilə təsis edilmişdir. Kitabxana sözü farsça ərəb mənşəli iki sözün birləşməsindəndir. İlk kitabxanalar eramızdan əvvəl yaradılıb. Ən qədim kitabxanalardan birinin Asur hökmdarı tərəfindən yaradıldığı məlumdur. Hökmdar kitabxanasındakı kitablar üzəri şiş ucu alətlə yazılmış cil lövhələr olub. Misirdə eramızdan əvvəl yaradılmış İskəndəriyyə kitabxanası isə dövrünün ən böyük kitabxanası idi. Bir çox tarixçilər hesab edir ki, İskəndəriyyə kitabxanasının yanması bir çox tarixi faktların izini itirib. Orta əsr kitabxanaları isə təxminən 1000 kitabı olan kiçik monastır kitabxanaları idi. Kitablar mənim dostum, onlarla ucalıram. Kitablar düzgün yolum, zirvəyə yol alıram. Mənim üçün kitabsız həyatın mənası yox. Düzgün, mənalı yol, kitabla başlanan yol. Həyatın sirlərini bizə deyir kitablar, ömrümüzün yollarına nur çiləyir kitablar. Dünyada ən qədim, sirli və qeyri-adi 6 kitabxana var. 1. Vaşinqton Mərkəzi Kitabxanası 2. Dublində Üstüç Kollec Kitabxanası 3. Kaliforniya Universitetinin Kitabxanası 4. Hollandiya Delft Teknoloji Universitetinin Kitabxanası 5. Şuşda Şəhər Kitabxanası 6. Şingapurda yerləşən Bişan İctimai Kitabxanası Kitablar ən uzaq və qaranlıq yollarda insanlara işıq bəxş edən əfsanəvi çıraqdır. Kitablar bizi ötən əsrlərin mənəvi varisi edir. Kitab böyük müəllimdir, sinəsində min aləm var. O səni bir insan kimi gah güldürər, gah ağladar.